Ermenistan ordusunun iki üzvü Artur Nalbadyan ve Aramais Toroşyan Sunik bölgesindeki Qaragöl yaxınlığında dumanda azaraq itkin düşüblər. Bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Axtarış əməliyyatları dərhal başlayıb, lakin hələ də nəticə yoxdur. Təxminən bir saat əvvəl erməni və rus hərbçiləri paralel axtarış və itkin düşən erməni əskərlərinin taleyini öyrənmək üçün azərbaycanlı hərbçilərlə danışıqlara gediblər deyə məlumatda bildirilir.